Bugün hər bir Azərbaycanlının qəlbi Qarabağla döyünür. Hər bir düşüncə Qarabağla bağlıdır. Hər bir fəaliyyət Qarabağın tezliklə azad olunmasına istiqamətlənib. Bu fikirlər Ağdamın Quzanlı qəsəbəsində keçirilən işğal olunmuş və cəbhəyanı rayonların gənclərinin vətəni müdafiəyə daim hazırıq mövzusunda forumunda səslənib. Dövlət Təhlükəsizlik Xidmətinin rəis müavini İlqar Musayev bildirib ki, Azərbaycan prezidentinin qətiyyətli siyasəti nəticəsində bu tədbir Şuşada, Xankəndində də keçiriləcək. İlqar Musayev vurğulayıb ki, aprel döyüşləri xalqın orduya namını daha da artırıb və Azərbaycan düşmənə gücünü göstərib. Tədbirdə Prezident İlham Əliyevin rəhbərliyi ilə regionun lider dövləti olan Azərbaycanın müstəqilliyinin möhkəmləndirilməsi, Respublikanın sosial-iqtisadi inkişafı, həmçinin hərbi qüdrətini yüksəldirməsi və işğal olunmuş torpaqların azad olunması sahəsində həyata keçirilən siyasət. Bunun nəticəsində əldə edilmiş nailiyyətlərin qorunması üçün hər bir Azərbaycanlının üzərinə düşən vəzifələr və vətəndaşlıq borcundan danışılıb. Bildirilib ki, bu cür tədbirlər Azərbaycan gəncliyinin vətənpərvər, dövlətçilik, gələcəyin etibarlı təminatçısı kimi yetişməsi, tərbiyə olunması, intellektual potensialının yüksəldilməsi baxımından olduqca vacibdir. Sonda forum iştirakçıları Prezident İlham Əliyevə müraciət qəbul ediblər. Bu forumun Ağdamın Quzanlı qəsəbəsində keçirilməsi təsadüfi deyil. Çünki biz məhz cəbhə bölgəsinə gəncləri topladıq. Biz bir daha göstərdik ki, gənclərimizin qəlbi Qarabağdadır. Gənclərimiz Qarabağla yaşayır və istənilən an gənclərimiz torpaqlarımızı azad etməyə hazırdır. Baxmayaraq ki, bizim dövlətimiz, müasir dövlətimiz çox gəncdir, cəmi 26 yaşı var, amma bu 26 il ərzində yeni bir nəsil formalaşmışdır və o nəsil ki, öz torpağına bağlıdır, millətinə, dövlətinə bağlıdır.